Melatonin desəm, bəlkə də bir çoxlarınız eşitmişsiniz və soruşsam deyəcəksiniz ki, yuxu hormonudur. Bəs uşaqlarda erkən cinsi inkişafın qarşısının alınmasında vacib rol oynadığını desəm necə? Gəlin aydınlaşdıraq. Melatonin əsasən epifiz vəzisində sintez olunan hormondur və onun ən əsas funksiyası günün saatı ilə əlaqədar olaraq yuxunu tənzimləməkdir. Melatonin bir sıra funksiyaları da vardır ki, bunlardan ən yaddan çıxanı da uşaqlarda erkən cinsi inkişafının qarşısının alınmasındakı roludur. Yəni birbaşa olaraq uşaqların yatma müddəti ilə, yatma rejimi ilə əlaqəlidir. Melatonin hormonu uşaqlarda olan cinsi toxumaların stimulyasiya edən hormonlara tormozlayıcı təsir göstərirlər. Bu, yeniyetməlik yaşına qədər normalda davam edir. Lakin melatonin hormonunun normal sintez olunmaması ilə və bir sıra genetik faktorların təsiri ilə uşaqlarda erkən cinsi inkişaf baş verə bilər. Və aparılan araşdırmalar onu göstərir ki, uşaqlarda erkən cinsi inkişafın yaranmasında əsas rol genetik faktorlar olsa da, ikinci yerdə məhz uşaqlarda melatonin çatışmazlığı və yaxud da belə deyək, yuxu rejiminə riayət olunmaması nəticəsində yaranır. Uşaqlar bizim gələcəyimizdir. Onların qidalanmasına, sağlığına fikir verdiyimiz kimi mütləq yuxu rejiminə də fikir verməyimiz lazımdır. Melatonin hormonunun fəaliyyəti haqqında ətraflı məlumat almaq istəyirsinizsə, Dr. Nemo YouTube kanalımda olan videomu izləyə bilərsiniz.